مكة بثي أنساما فضيوفك اهدوك وئاما ورياضك اهدت لمدانا حبا بهدانا يتسامى فابتسمت لرؤاك فتاة. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. المدسر سورة 56 ayədir. Rəhman və Rəhim olan Allahın adı ilə. Ey bürünüb sarılan peyğəmbər, qalq qovmünü qorxut. Öz Rəbbini uca tut. Libasını təmizlə. Pis şeylərdən uzaqlaş. Etdiyin yaxşılığı çox bilib başa qaxma. Rəbbinin rizasını qazanmaq üçün səbr et. Elə ki sur çalındı, o gün çox ağır bir gün olacaqdır. O gün kafirlər üçün asan olmayacaqdır. Məni öz yarattığım kimsə ilə teş buraq Mən ona boldu mal dövlət etay etdim. Yanında hazır duran oğullar verdim. Ona hər şeyi artıqlaması ilə müəssər etdim. Bütün bunlardan sonra yenə də var dövlətini artırmaqı istəyir. Xeyr. Bu ola bilməz. Çünki o ayələrimizə qarşı inadkar oldu. Mən onu məşəqqətli bir əzaba düşər edəcəm. O fikirləşdi və ölçdü-biçdi. Ölüm olsun ona. Necə ölçdü-biçdi? Yenə də ölüm olsun ona. Necə ölçdü biçdi. Sonra baxdı. Sonra üz gözünü turşutdu. Qaşqabağını tökdü. Sonra da üst çevirdi, təkcəbbür göstərdi və dedi: "Bu Quran sehirbazlardan öyrənilən sehrdən başqa bir şey deyil. Bu yalnız bəşər sözüdür. Biz onu səqərə atacağıq, orada yandıracağıq. Sən nə bilirsən ki, nədir səqər?" O heç kəsə sağ qoymaz və salamat buraxmaz. İnsanı yandırıb yaxar. Onun üstündə 19 nəfər gözdəci mələk vardır. Biz cəhənnəm gözdəçilərini yalnız mələklərdən etdik. Biz onların sayını ancaq kafirlərin imtahana çəkilməsi, kitab verilənlərin yəqinlik hasil etməsi, iman gətirənlərin imanının daha da artması, kitab əhlinin və möminlərin şübhəyə düşməməsi Həmçinin qəlblərində mərəz olanların və kafirlərin Allah bu misalla nə demək istəyir demələri üçün etdik. Allah istədiyi kimsəni belə sapdırır və istədiyini də doğru yola salır. Rəbbinin ordularını özündən başqası bilməz. Bu insanlar üçün ancaq bir öyüd nəsiyyətdir. Xeyr, öyüd almazlar. And olsun aya, dönüb qayıdan gecəyə və sökülməkdə olandan yerinəki Cəhənnəm böyük bəlalardan biridir. O, Allahın əzabı ilə qorxudur insanları. Sizdən irəli düşmək yaxud geri qalmaq istəyənləri. Hər kəs öz əməlinin qirovudur. Sağ tərəf sahibləri istisna olmaqla. Onlar cənnətlərdədirlər. Bir-birindən soruşacaqlar günahkarlar barəsində. Sizi səqərə salan nədir? Onlar deyəcəklər. Biz namaz qılanlardan deyildik. Yoxsulu da yedirtməzdik. Vatilə dalanlarla birlikdə biz də dalardıq. Haqq-hesab gününü yalan sayırdıq. Ölüm bizi haqlayana qədər. Şəfayət edənlərin şəfayəti onlara fayda verməz. Onlara nə olub ki, böyük nəsihətdən yüz çevirirlər. Onlar sanki aslandan ürküb qaçan vəhşi eşəklərdir. Xeyr. Onların hər biri özünə göydən nazil olmuş səhifələr verilməsini istəyir. Xeyr. Daha doğrusu onlar axirətdən qorxmazlar. Xeyr. Bu Quran bir öyüd nəsiyyətdir. İstəyənlər ondan öyüd alar. Bununla belə Allah istəməsə onlar əsla öyüd ala bilməzlər. Qorxub çəkinməyə də bağışlanmağa da layiq olan ancaq odur.